Mənəvi qida, bir də var ki, doğruçu qida. Baxın, həmin qida. Doğruçu qidalardan biri haqqında danışacaq. Doğruçu qidaları da dadlandıran əsasən duzlardan danışacaq ki, duzların miqdarı nə qədər olmalıdır. Əslində, yemək çox duzlu yersən sən, Tofiq. Yox, çox duzlu yemirəm onun qədərində. Bəzən, amma duzsuz da yemək olmalıdır. Ümumiyyətlə, duz kəlməsinin müxtəlif yazma olmalıdır. Hər şeyin bir duzu olmalıdır. Gülüşün də duzu olmalıdır, mahnın da duzu, yeməyin də duzu gələk yerində. Əslində, onun imtina etmək də birbaşa düzgün deyilmiş. Elə bu haqda sujetimizdə ətraflı məlumat verib ki, dərəcəsi nə qədər olmalıdır, qəbul nə qədər olmalıdır və faydalar verir. Duz bərəkətli deyirlər. Xörəklərə dad verən bu qida məhsulunun müxtəlif növləri var. Bəzi yeməklər var ki, misal üçün əvvəlcədən atılır, bəzi yeməklər var sonda atılır, misal o yeməyə görə dəyişir. Xörək duzundan ən çox istifadə olunur, amma ki, dəniz duzu da paralelində istifadə olunsa daha xeyirlidir. Duzun sonda istifadə olması daha məqsədə uyğundur, çünki tərkibindəki yod parçalanmasın deyə yeməyin sonu hazırlananda sonda istifadə olması daha məqsədə uyğundur. Duzlanmış məhsullar olanda sonlarda istifadə olunmur. Mütəxəssislər deyirlər ki, duz hər nə qədər xörəklərə tam versə də ondan düzgün istifadə edilməlidir. İstənilən yeməyin ingredientlərinin miqdarına və tərkibinə uyğun əlavə olunmalıdır. İstifadə etdiyimiz duzlar, yəni orqanik olarsa, emal olunmamış, rafinə olunmamış duzlar olsa daha yaxşı olar. Nəyə görə? Çünki qaya duzlarında, yəni rafinə olunmamış qaya duzlarında, belə, məsələn, Himalay duzunu misal çəkə bilərəm. Və bunlarda 84 mineral var ki, insan orqanizminə çox faydaları vardır. Duzun növlərində okean duzu var, məsələn, Himalay duzu var, Himalayda dağlardan əldə edilmiş duzlardır və bir də ən zərərli olan monosodium glutamat olan, deməli, onlara çinlilər umami adı qoyublar ki, bu da fast foodlarda geniş istifadə olunur. Duzun tərkibində insan orqanizmi üçün vacib olan bəzi elementlər var. Həkimlər belə deyirlər, lakin həddən artıq istifadə zərərli ola bilər. Piylənmə, yüksək qan təzyiqi, insult və digər xəstəliklərin yaranmasına gətirib çıxarır. Duz insan orqanizmində ən vacib minerallardan biridir. Duzun tərkibi hamımızın bildiyi kimi natri xlor, yəni 40% natrium, 60% xlordan ibarət olan bir kütlədir. Yəni, biz duzsuz yaşaya da bilməliyik, amma duzun həddən artıq çoxluğu da yenə bizim orqanizmdə çox böyük fəsadlar törədə bilər. Natri xlor orqanizmin su elektrik balansının, yəni mineral balansının formalaşmasında əsas rol oynayan maddələrdən biridir. Normada bir insan gün ərzində bir çay qaşığı miqdarında duz qəbul etməlidir. Duzu normadan artıq qəbul etdikdə yarana biləcək problemləri aradan qaldırmaq üçün bitki tərkibli çayların və tərəvəzlərin istifadəsi məsləhət görülür. Gülnar Sacıyeva, Cavid Şərifov, Telesəhər.